Bir aydan çoxdur ki, işğal altında olan ərazilər uğrunda aparılan hərbi əməliyyatlarda Azərbaycana məğlub olan Ermənistan döyüşlərə göndərməyə adam tapmadığından ümidsiz halda yeni yollar axtarır. Ermənistanın son ümidi onların qadınlarına qalıb. Ölkədə müharibəyə göndərməyə bir başı papaqlı tapa bilməyən Paşinyan hökuməti ümidini qadınlara bağlayıb. Son günlər davam edən şiddətli döyüşlər nəticəsində xeyli canlı itki verən düşmən ciddi şəkildə şəxsi heyət çatışmazlığı ilə üzləşib. Çıxış yolu kimi qadınları orduya göndərir. Ciddi kişi defisiti yaşayan Ermənistan silahlı qüvvələri qadınları döyüş bölgəsinə cəlb etmək üçün onlara əvvəlcədən təlimlər də keçir. Bu artıq orduda nizamsızlıqdan xəbər verir. Bu artıq orduda tək bir vahid mərkəzdən idarə olunmamaqdan xəbər verir. Son günlərdə Paşinyanın həyat yoldaşı da artıq qadınlardan ibarət bir dəstə formalaşdırıb orduya yollanmaq haqqında bir açıqlama verdi. Hətta bu barədə hərbi təlimlərin də başladığından xəbər vermişdi. Ermənistan bu günlərdə artıq son nəfəsini yaşayır. Artıq Azərbaycan ordusu qarşısında acizdir, məğlubdur. Sözün əsl mənasında dişsiz erməni ordusunun ümidi bu qadınlara qalıb. 60 haqlayan qadınların hansı təcrübəsinə istifadə edəcək? Bu da bir ayrı mövzudur. 10 minlərlə də qadınları gəlsə, yəni silahla, heç nə dəyişə bilməyəcək. Onların kişiləri ortalığa bir nəticə qoymadılarsa, onların qadınlarından nə gözləmək olar? Ona görə də Azərbaycanda kişilər kişi ilə mübarizə aparır və döyüş meydanında kişi mübarizəsi aparırlar. Necə gəliblərsə, elə də qayıtsalar daha yaxşı olar. Çünki onları yalnız belə deyir, Azərbaycan əskərinin o dəhşətli belə deyə, sarsıdıcı zərbəsi gözləyir. Qadın anadır, qadın bacıdır, qadın övladdır, qadın sülhdür anlayışı ilə böyüyən Azərbaycan kişisi məhz bu gün ona görə cəbhədədir. Arxada dayanan qadınları qorumaq onun namus şərəf məsələsidir. Şərəfinin üstündən xətt çəkən erməni kişiləri isə qadın arxasında gizlənməklə nəsə əldə etməyi düşünürsə yanılır. Sonunuz bəllidir. Aytin Əhmədova, Əjdər İbrahimov, ATV Xəbər.